iradələrindən başlayaraq vətəndaşlarımız Mərkəzi Qan Bankinə müraciət edir. Artıq 165 nəfər qan vermişdir və qeyd etmək istəyirəm ki, də qanın mənbəsi sadəcə insandır və qan daimi ehtiyacdır. Bizim hər zaman mütəmadi olaraq könüllü donorlarımıza ehtiyacımız vardır və sizin vasitəliyinizlə buradan da xüsusi təşəkkürümü bildirirəm gəlib qan verən vətəndaşlarımıza bu humanist ənənəyi davam etdirdiklərinə görə minnətdarlığımı bildirirəm. Qan vermə aksiyası karantin qaydalarına əməl olunaraq, sosial məsafə qorunaraq, tibbi maskadan istifadə edilərək keçirilir və hər bir yaxınlaşan vətəndaşımıza hərarəti ölçülür. Daha sonra həkim müayinəsindən keçir. Həkim müayinəsində uyğun olarsa o qan vermə prosesində iştirak edir. Toplanılan qanlar qana ehtiyacı olan xəstələrimizə, pasientlərimizə istifadəsi üçün veriləcək, müalicəsində istifadəsi üçün veriləcək. Bilirsiniz ki, ölkəmizdə 1500-dən çox talasemiyalı pasientlərimiz var ki, hansı ki hər 2-3 həftədən bir onlara qan köçürülür və irsi qan xəstəliyinə əziyyət çəkən xəstələrimiz də var ki, hansı ki daim onların həyatları qandan asılıdır və hazırlanan qanlar ilk öncə laborator müayinədən keçdikdən sonra, əgər bilirsiniz ki, mərkəzi qan bankində və laboratoriyalarında ilk öncə bütün infeksiyalar yoxlanılır, laborator müayinədən keçir. Əgər uyğun olarsa, o qanlar istifadəyə buraxılır.